Azərbaycan biomüxtəlifliyin xəzinəsi. Bəli, söhbət Azərbaycanın Milan Expo 2015-də sərgilədiyi milli pavilyonundan gedir. Pavilyon artıq Milandan sökülərək paytaxta gətirilib və dənizkənarı milli parkda quraşdırılıb. Xüsusilə onu vurğulamaq istəyirəm ki, pavilyon ilin 4 fəslində istifadə üçün tam yararlı vəziyyətə gətirilib. Dörd mərtəbədən ibarət olan pavilyonda Azərbaycan musiqisini, mətbəxini, eyni zamanda mədəniyyətini nümayiş etdirmək üçün müxtəlif installasiyalar quraşdırılıb. Eyni zamanda müxtəlif iaşə xidmətləri göstərmək üçün binada mövcud şərait yaradılıb. Azərbaycan pavilyonunun əsas özəlliklərindən biri də onun 3 biosferdən ibarət olmasıdır. Xüsusən şüşə konstruksiyalardan ibarət olan məhz biosferlərdə müxtəlif məlumatlar öz əksini tapır. Hal-hazırda mənim dayandığım yerdə Azərbaycanın qədim çalğı alətləri eyni zamanda misgərlik dövrünə aid olan nümunələr nümayiş etdirilir. Digər guşədə isə Azərbaycanın siyasi xadimləri haqqında ətraflı informasiya əldə etmək mümkündür. Milli pavilyonda çay içmək istəyənlər əsasən pavilyonun 4-cü mərtəbəsinə üst tutmalıdırlar, çünki burada onlar üçün maraqlı çay guşəsi təşkil edilib. Xüsusən onu demək istərdim ki, çay guşəsində keçmişlə gələcəyin vəhdəti bir arada tərənnüm edilib. Dördüncü mərtəbədən çöl hissəyə çıxışda məhz Xəzər dənizinə möhtəşəm mənzərə açılır ki, bu da pavilyona gələn istər yerli, istərsə də xarici turistlərin böyük marağına səbəb olacaq. Dünyanın bir sıra beynəlxalq tədbirlərinə ev sahibliyi edən Azərbaycan eyni zamanda Milan Expo 2015-də iştirakı və bundan sonrakı tədbirlərdə də davamlı olaraq ümumdünya sərgilərində iştirakı bir daha onu göstərdi ki, Azərbaycan məhz Bakı Expo 2025-ə ev sahibliyi etmək iqtidarındadır. Təbii ki, bu baxımdan da Azərbaycan üçün əlverişli mühit formalaşa bilər. Təbii ki, Azərbaycan bu namizədlər siyasında qalib gələrsə. Bəli, Expo 2025-in keçirilməsi üçün namizədliyini irəli sürən şəhərlər arasında Bakının şansı kifayət qədərdir. Əgər Expo 2025-də Bakı namizədlər arasında qalib gələrsə, o zaman Azərbaycanın bu mötəbər tədbirə ev sahibliyi etməsi ilə dünyanın müxtəlif ölkələrindən gələn insanlara xalqımızın qonaqpərvərliyini, füsunkar təbiətini nümayiş etdirmə imkanı qazanacaq. Ölkə iqtisadiyyatının bir çox sektorlarda dünya sərgisinə ev sahibliyi faktından bəhrələnəcək. Expo 2025 Bakı sərgisi beynəlxalq inkişaf gündəliyində duran qlobal məsələlərin müzakirəsi və bəşəriyyətin xeyrinə çıxış yollarının tapılması baxımından universal platforma rolunu oynaya bilər. Azərbaycanın mədəniyyəti, tarixi, adət və ənənələri, dini tolerantlığı, eyni zamanda ölkəmizin ev sahibliyi etdiyi mötəbər tədbirlər bir daha Bakının Expo 2025-ə ev sahibliyi etməkdə nə dərəcədə iddialı olduğundan xəbər verir.